Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 7 aprel 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. İş metodunuzda yenidən qurmağa, aparmağa səy göstərin. Bununla siz gələcək perspektivlərinizə işıq saça bilərsiniz. Səmərəsiz iş prinsipindən qaçin. Saat 16:00-18:00 arası, yəni 4-6 arası təzə xəbərlər eşidəcəyiniz gözlənilir, təbii ki, müsbət mənada. Buğa bürcü. Müəyyən gərginlik baş verə bilər, yəni belə bir günlə üz-üzə qala bilərsiniz, amma maraqsız proseslərə müdaxilə etməsəniz, içinizdən gəlməyən, marağınızı cəlb etməyən hadisələrə müdaxilə etməsəniz, iştirakçı olmasanız, bunun qarşısını az da olsa ala bilərsiniz. Yəni əsas məsələ sizin lazımsız bir mühitdə, ortamda olmanızdan doa bilər. Ona görə də belə yerdə olmayın ki, əsəblərinizi də qoruyasınız. Amma axşam sizi sevindirən insanlarla rastlaşacaqsınız, ya qonaq gələr bilər sizə, ya siz qonaq gedə bilərsiniz, ya hətta hər hansısa başqa bir mühitdə görüşə bilərsiniz. Əkizlər bürcü. İşgüzar görüşlər keçirmək üçün çox səmərəli vaxtdır. Ona görə də bütün enerji və diqqətinizin məhz bu istiqamətə yönəltməlisiniz. Bu həm də astroloji göstəricilərdə işarə vurur ki, hardasa son 3 ayda o çalışıb vuruşduğunuz, əlləşdiyiniz işlərin işlər istiqamətində də bu görünüşlər. Əgər o istiqamətdə qalınarsa, demək ki, bu üst-üstə düşən bir həqiqətdir. Daha əzmkarlıq göstərin. Amma maliyyə sövdələşmələri olarsa buna hələlik girişməyin, ancaq işlə ilə bağlı söhbətlər apara bilərsiniz. Xərçəng bürcü. Ulduzların düzümü bu gün ixtiyarın daha çox öz əlinizdə olacağını göstərir. Odur ki, riskdən və həyatınız üçün önəmli olmayan məsələlərdən uzaq olun. E, əgər hansısa bir prosesdə, məsələdə işlə bağlı və digər e, lap şəxsi münasibətlərlə bağlı e, məsələlərdə tərəddüdünüz olarsa, probleminiz olarsa, tam anlaşınız olmazsa, e, inandığınız, etibar etdiyiniz sadaqətli dostlardan məsləhət ala bilərsiniz. Ümumiyyətlə məsləhətləşmələr aparmaq sizi daha aydın səhv etməyə yönəldir. Şir bürcü. Əgər sağlamlıq durumunuza diqqət yetirsəniz, gün ərzində hansısa xoşa gəlməzliklə rastlaşmayacaqsınız. Mən zaman zaman buna oxşar proqnozlar deyirəm, çünki insan ə o enerjinin əsas tərəfdən şey bir stressdir, hansısa bir problemi düşünməkdir. Bir də sağlamlıq durumu. Sağlamlıq durumu yaxşı olmadı, insanın enerjisi istərsəməz o ağrıyan yerə, ağrıyan orqana yönəlir. Ümumiyyətlə enerji dağılır, balansdır. Ona görə də lap bir yaxşı işdanca gedəndə də bəzən bizim enerjimiz ona çatmır. Ona görə də əlimizdən çıxır yəni salıq durumunuz ona görə diqqətli saxlayın ki, xoşa gəlməzlik olmasın. Günün ikinci yarısından, təxminən üçüncü yarısından etibarən e, aldığınız hər bir iş təklifinə razılıq verməyiniz məsləhət görülür. <coughs> Qız bürcü. Sizün <coughs> vaxtı Qız bürcü. İlk növbədə sizə əsəb gətirən adamlardan uzaq olmalısınız. Yoxsa bu hal bütün maddi mənəvi sərvətlərinizi, düşüncələrinizi tarmal edə bilər. Hər ansa risk yol verilməzdi. Gün ortadan sonra isə münasibətlərə, xüsusən də sevgiyə həsr edin. Ümumiyyətlə dünya din, dinlər də onu göstərir, fəlsəfə də, psixologiya da. Yəni mənfi enerjili, mənfi söhbət edən, sizin içinizə şübhə gətirən, gəlgindilik gətirən adamlardan, söhbətlərdən uzaq olanda insan birəs saflaşır, özünə qapılıb sakitləşir öz fikirləri daha üstün mövqeyə malik olur. Amma mənfi adamlar, dedikodu yapanlar, kimisə qəlbinə dəyənnər, belə el adamlardan olmamaq məsləhətdir. Tərəzi bürcü. Ulduzlar talədən gilenməyinizə heç bir əsas görmür. Gileydən daha çox deyilgənlik dilərdim. Yəni hər şeyi yolunda heç nə yolunda deyil, hər şey məni sıxır. Belə olmamalıdı. Başqaları belədir, niyə mən beləyəm? Əslində o xilas kodunu insana özündə axtarmalıdı, öz düşüncəsində axtarmalıdı. Ətrafı münasibət gözəlləşməlidir ki, ətrafdan da sizə münasibət gözəlləşsin. Bir də oxuyuram, ulduzlar talelə dən gile edilməyinizə heç bir əsas görmür. Çünki ehtiyacınızda olan bu təqvim sizə olduqca xoş ovqat bəxş edəcək. Məhəbbət ameli sizi başaçaq, xilas mənbəyinizə çevriləcək. Əqrəb bürcü. Hər mənada əhəmiyyətli günə hesab etmək olar. İstər fəaliyyət göstərdiyiniz sahələrdə, istərsə də qarşılıqlı münasibətlər zəminində uğurlarınız gözlənilir. Yalnız pulla bağlı ə, bir qədər passivlik ola bilər ki, o da bu gün pul günü deyil, ona görə yaxın vaxtlarda olar inşallah. Oqtağan bürcü. Kəhalət müstəvisində çox diqqətli olun. Aştəqdirdə yersiz mübahisələr, ifrat yorğunculuq ovqatınızı poza bilər, korluya bilər. E, hətta ola bilər e, o qədər diqqətli olun ki, hətta bir müqavilə, iş müqaviləsi və digər razılaşdırılmış şeylər ərdən çıxa bilər. Yəni bu proqnozdu da ona görə öncədən deyirik ki, tədbirli olasınız. Burada pis şey yoxdur. Və axşama doğru əsas enerjinizi ailə sevgisi münasibətlərinə yönəltmək məsləhət görülür. Oğlaq bürcü. Axşam saat 18-ə qədər, yəni 6-ya qədər ümumi vəsiyyət xeyrinizə olacaq. Nüfuzlu adamlarla bütün görüşləriniz müsbət nəticə verəcək. Sonrakı saatlarda isə doğmalarınızla bir yerdə olmağa çalışın, yəni qeyri-adi işlərə girişməyin ki, e, orada ancaq münasibətlərdə yaxşıdır. Axşam 6-dan sonra qalan məsələlərdə bir az on qaraldan işləri ola bilər. Ona görə ancaq belə deyim, evdə, ailədə, ən yaxın doğma bilmiş insanlarla bir araya gəlin, xəta soruşsun. Su tökən bürcü. Təxminən saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər xoşa gəlməz işlərə cəlb ola bilərsiniz. Buna baxmayaraq belə hallarda öz mənfəətlərinizi qorumalısınız. Nahardan sonra bəxtinizin gətirəcəyi gözlənir. Həm iş barədə, həm maddi baxımdan. Asal spiralə qədər diqqətli olmağınız gördüyünüz kimi tövsiyə olmur. Balıqlar bürcü. Razılaşacağınız hadisələr daha çox öz rəftar və gedişlərinizdən asılı olacaq. O atalar deyir, niyyətin hara mənzilin də ora. Yəni içimizə uyğun hadisələrə razılaşacaq. Belə bir əlifədə hansısa risk uğursuzluqdur. Gözəl düşünün ki, gözəl hadisələrə tuş gələsiniz. Planınız da varsa, bu gün səfərə çıxmaq da olar. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.